Şimdi hemen içeri şehirde bir kocaya rast geldi. Kördü. Elini divarlara sürte sürte getirdi. Parmağlarıyla divarları yokluyordu. Beləcə gəlib evinə çatdı. Mənə elə gəlirdi ki, o parmaqlarıyla doğma və yaxın bir sifət oxşayır. İçəri şəhəri hissləri, duyğuları da elə oxşadı ki, bir gün özü də bilmədən bu qədim məkanın rəmzinə çevrildi. İçəri şəhər təkcə onun uşaqlıq, gənclik xatirələri deyildi, həm də ürək ağrısıydı. Arif Babayev içəri şəhərdə çox qala bilməzdi. Çünki o, öz içəri şəhərini dünyaya göstərmək istəyirdi. Bunun üçün o, Naxçıvana da üz tutur. Bir müddət Naxçıvan teatrında rejissor kimi çalışan sənətkar orada da çox qalmır. Bakıya, Gənc Tamaşaçılar teatrına gəlir. Səhnənin tozunu udan rejissor çox keçmir ki, yeni yaradılan Azərbaycan Dövlət Teleradio Komitəsinə dəvət olunur. Ömrünün 12 ilini Azərbaycan televiziyasına həsr edən Arif Babayev burada baş rejissor pilləsinə kimi qalxır. Lakin televiziyada çəkdiyi canlı tamaşalar, sənədli filmlər Arif Babayev istedadının zərrəsi idi. O, kino lentinə doğru gedirdi. Arif Babayev çəkdiyi İnsan Məskən Salar bədii filmi ilə kinostudiyada məskən salmağa başlayır. Sonralar gün keçdi də Oqtayla Əsməri ruhən qovuşduran sənətkar ekran dili ilə uşaqlığın son gecəsindən də söz açır. Arif Babayev kino kameranın obyektivində həm də gələcəyi görürdü. Rejissor uşaqlığın son gecəsində Bakının damlarını, qayğısız gəncliyini göstərir. Bilirdi ki, Bakının zirvələri ak-qara rəngdə heç vaxt bu qədər həzin olmayacaq. Balam üçün alma saxlamışam, al. Nənə qurban olsun səni, al bala. Bu nədir ki, onu almağa ötürdürüb gəlmirsən bazara? O, rejissor gözü ilə uzaq cənnət məkan kəndinin sakinlərini seyr etsə də, ömrün ilk saatındakı tanınmış neft ustası Mehdiyevi də görür. Üstəlik, arxadan vurulan zərbədəki Qurt Cəbraylı da. Arif Babayevin ömrü yarada kəsilir. Montaj masasında kino lenti kəsilən kimi. Amma rejissorun çəkdiyi bənzərsiz filmlər onun yarımçıq ömrünü tamamlayır. Arif Babayevin ruhuna ehtiramla. Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri.